Bu qiymətə ikinci belə bir gözəl ev yoxdur. Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Sizlərə çox gözəl 2 mərtəbəli, 4 otaqlı, kupçalı həyət evini təqdim edirəm. Sizləri intizarda saxlamayacağam. Qiymət 107 min manatdır. Baxın, satışda 3 evimiz var. Hər biri 2 mərtəbədən ibarətdir və yəni bütün tikinti standartlarına uyğun şəkildə inşası başa çatdırılıb. Evin dörd bir yanına keçmək mümkündür. Evlər arasında 2 metrdən artıq məsafə saxlanılıb. Qazı, suyu, işığı, kanalizasiyası və ən əsası evin də, torpağın da çıxarışı var. Yəni dövlət ipotekasına yararlıdır. Dəyərli izləyicilərimiz, baxın, bir-birindən gözəl 3 evlərdir və bu evlər tez satılacaq. Hal-hazırda satışda bu qiymətə, bu təmirdə, bu keyfiyyətdə ikinci belə bir gözəl və səliqəli ev yoxdur. Həyətyanı sahəsinə tam rahat avtomobillər daxil ola bilir. Yerdən kürsülü, birinci mərtəbəsi ümumilikdə istipolla əvəz olunub. Evin yan hissəsində gördüyünüz kimi kifayət qədər boş bir sahəsi var. Həqiqətən də çox gözəl bir təklifdir. Tələsin, bu birinci ev olduğuna görə tez satılacaq. Qiymət 107 min manatdır. Real alıcıya real endirim olacaq. Baxın, evlər arasındakı məsafəni göstərim. Hardasa 3 metrdən artıq məsafəsi var. Belə bir gözəlliyə malik olan həyət evidir. Ünvan Abşeron rayonu Masazır qəsəbəsi. Masazırın çox yaxşı bir ərazisidir. Cantəpə ərazisi, bu ərazini tanıyanlar bilər. Bu ərazi də 2 marşrut xətti evin yaxınlığından fəaliyyət göstərir. 142 və 569 nömrəli marşrut xətləri. 142 də bildiyiniz kimi Xırdalan dairəsinə, Respublikası qayaya çıxışı olan bir ərazidədir. Çox gözəl bir ərazidir. Deməli, o belə bir gözəl, geniş bir dəhliz sahəsi bizi qarşılayır. İkinci mərtəbəyə qalxan pilləkənlər qranit daşlarla üzlənib, dəhliz hissəsi yetərincə genişdir. Çox gözəl təklifdir. 107 min manata. Bu hissədə evimizin geniş bir mətbəxi belə bir gözəlliyə malikdir. Bu hissədə evimizin qonaq otağı. Fikir versəz, evin bütün pəncərələri öz həyətyanı sahəsinə açılır. Bitişik yanbayan evlərdən deyil, hündür ərazidədir. Qonaq otağı və sanitar qovşağı. Bu evlər çox tez satılacaq. Bir daha da qeyd edirəm, tələsin. Və ikinci mərtəbəyə qalxaq. Eyni qaydada sanuzel. Birinci yataq otağı, böyük yataq otağı. Və bu hissədə isə 2 detski yataq otağı yerləşir. Bura birinci otaq, burada isə ikinci yataq otağı. Buyurub zəng edib maraqlana bilərsiniz.